Salam, əziz və hörmətli izləcilər. Hər birinizə xoş gəldim. Bu gün biz sizinlə xətti tənliklər səhmə keçəcəyik. Əvvəlcə kanalımıza abunə olmağı, videolarımıza like atmağı unutmayın. Xətti tənliklər səmi çox asandır. Yəqin ki, oxumusunuz. Əgər başa düşmürsünüzsə, mən indi bu gün sizə 4-5 əsas misalla, 4-5 dənə misal başa salacağam. Aha, başlayaq birinci. Məsələn, mən öyrətdim, yazı-yazı sizə öyrətdim. Belə bir misal ola bilər, qarşısına çıxa bilər. 4x çıx, - y = 10 = 13 3x üstəgəl y = 8. Bunu necə həll edəcəyəm? Yəni tam, yəni çox asandır belə bir misallar. Baxın uşaqlar, yəni bunu həll etmə o qədər də çətindir. Asandır. Yəni Belə tələlə nə səvi başa düşünərsiniz. Misallarda sizin üçün la belə asan olacaq da. Gəlin baxaq biz bunə. Burdur neyəcə? 4x 3x. Cəmi necədir? 7x. Bu y-lə gedir. Niyə? Çünki bunun birimi P, birim müsbət tuşaqlar. Ona görə pisaxla bilmədi. Onun üçün üstdə 8 bərabərdir 21. Yəni burda da biz ne edəcəyik? Baxın. X-i tapmaq üçün hər tərəfi 7-yə bölürük. X = neçə? Burda 3. Deməli x-imiz nə oldu? 3. İndi bu x-i qoyub bax bunların yerinə. 3 vurulsun 3 üstə gəlsin y = 8. 9 üstə gəlsin y. Niye 9? Çünki 3-ü 3-ə vurduq 9. Bunlar da öz yerində qalır i 8. y = 9-u keçir bu tərəfə. 8 - 9. y nəyə bərabər olur? Şah xaronda -1-ə. Deməli, burada nə deyir bizə? E, hə də, yəni burada biz nə yazacağıq? 3 nədir? Başqa söz deyə bilərsiniz ki, niyə birinci mənfi ay görmürsüz? -1-i yazmırıq ikiz üçün uşaqlar burada bunu yazmaq olmaz. Əvvəlcə həmişə x-in qiyməti yazılmalıdır. Bu bəzən səhifə də götürülə bilər, əgər yerləri səhifə yazsanız. Məsəl üçün, yəni bir çox misallar var. İndi mən bir x-in sizə göstərəcəm. Belə bir misal yazaq. Gəlin 6x/5y = 32 3x - y = 2. Burdan nə alınır bizə? Bunları uşaqlar ortaq məhəddəndə, yəni təkcə ya birini məhv edim, birini bizdə əsas nədir? Tənliklər sistemində bir dənə məçul biz yox etməliyik. Yəni bax bu məçulun biri olmamalıdır. Onda atıb bu nəsə tənlik sayılmaz. Burada baxırıq. Məsəl üçün biz gəlin bununla bunu, bunu götürək, çünki asandır. Birinə baxın, bunu burada yazım gələn birinə. Bu 1/1 ilə bir, bir qoyacağıq. Çünki ortaq böyün 6-dır. Amma bundan uşaqla gəl -2-yə yaz. Niyə? Çünki bir-birini məxffə etməliyik, yox etməliyik də. Ona görə elə olmal. Bax indi başa düşəcəksin nə deyirəm. Baxın, gördüyüm də gələr. Aha. Yazırıq onda kimi 6x bir dəqiqə 6x üstə gəlsin 5y bərabərdir 32. <laughs> İndi bura nə qoydu uşaqlar? Biz ö, -2. Başlıq hesablama. -6x mənfi -6x pul uşaqlar şeydi, ha, yəni bağışlayıb bircaq çəkmədim. 6x üstə gəlsin yəni 2y. Çünki burada biz çıxma qoya bilmərdik, çünki bu mənfi ilə mənfi görəndə müsbət eləyir. Bərabərdir müsbət 4də. Ay, düzəsirəm. -4-ə elə bildim burda mənfi var ona görə. Aha, mənfi 4-ə. Baxın. Eee, bu da nə bərabər? Bu da bərabərdir nəyə? Nəyə sıçacam? Bax, bunlar lan dedim ki, bu getdi. 1 2. Bunlar getdi, çünki biri mənfidir, biri müsbətdir. Oradan da yazırıq x = 1. Sonra İndi bu bulardan, bax bulardan bu gün gətirib qoymalıyam, bax bura. Məsələn, gəlin bir dəqiqə bu axını götürək. 8x üstə gəlsin 2y bərabərdir -4. Eee, burada da uşaqlar, nə? Bunu da yəni yeni qorpu hesablasaq, x-imiz 1/1-dir də. Yazırıq, hesablayırıq. 6 - 6 üstə gəlsin 2y bərabərdir -4-ə. 2y4 burada nəyə bərabər? 6 keçir bu tərəfə. Nə olar? Uşaqlar, müsbət olar. Əfərin. -4 üstə gəlsin 6. Yəni axdət 6 - 4 yazardıq. Yenə osin olacaq. Cavab oson eyni olacaq. 2y = 2. y də = 1-ə. Aha. 1-i də yazacağam uşaqlar. Artıq, yəni 1-də qalandan da sizə evə verəcəm yorumlara da yazmağı unutmayın. X toğranglesi y bərabərdir 5. 5x - 3y burada da olsun bərabərdir olsun 12. Burda neyinə çi bərabər? Bərabərdir nəyə? Cə. Aysa, baxın bununla bunu ortaq məxrəc ortaq yəni iki, hər ikisini bölənini seçməli. Bura -5 qoyarıq bura. Bura da elə 1 qoyarıq. Çünki elə 1də 5i bir, bir, birə bəndən elə 1 eləyir. Eee, hə. Başqaq hesablayaq. 5 qoyanda -5x. Nəticənin işarələrin fərq dəyişir. çıxılsın 10y bərabərdir -25. Burdan da yenə yəni elə o ikinci nə oldu kimi yazırıq. 5x - 3y = 12. Ordan da alınır nə? Ordan da alınır. E, artıq x-da getdi. Nə yazırıq? x = 1. Tayla bunu da bunda, bax bunlardan da birini götürək qoyaq bunun yerinə. Fərqindəsiz siz qəminə qoyub bu daha asandır. Yenə hər hansı eyni cavab alacaqsınız hansını qoysaz. Dünya belə qaranlıq rejimi keçdi. Aha. 5 - 2 - 3 y = 2. Artıq hesablayacağıq. Burdan da hmm, hə də bərabər 1200 istərim 2 yazdım. Artıq hesablayaq. 5 də 5-i 1.5 yazdım - 3 y = 12. 3y nəyə bərabər? 12, nə? 12 - 5-ə Hə, düz yazıq y də bərabər nəyə 3y = 7-y də bərabər 7-i də çəvəndə 2 tam 3də 1 Aha əziz şagirdlər indi isə mən sizə tapşırıqları göstərəm Aha, xoşdur. Baxın, tapşırıqlarımız bunlardır. Yəni çox asandır. İstəyirsiniz, bunları, yəni çəkin götürün. Əgər nə isə sizə qaranlıq qalsa, qorum istədə yələb yaza bilərsiniz. Bu gününə mənim nə isə bu qədər. Sonrakı videolarımızda görüşəndik. Hələlik.